Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşlağa Kirov dairəsinə yaxın, yoldan 100 metr məsafədə Sotyanın torpaq sahəsinin içərisində bax belə bir həyət evimiz çıxıb satışa. Tam yol və marşruta yaxındır. Yerdən 7 daş kürsülüdür. Bir studiya mətbəx və 2 yataqdan ibarətdir. İnşallah təqdim edək, giriş hissəsini də sizlərə göstərək. Kanalları var. Və keçək evin içərisini sizlərə təqdim edək. Və koridorda kombisi var. Bax, gözəl belə bir burada studiya mətbəxi var. Fikir verin. Tam yolun kənarındadır. Qiymət 57 min manatdır. İnşallah reallıq olarsa endirimi də olacaq. Sonra yataq otaqlarını göstərək. Şu an göstərim zəhmət olmasa. Belə sanzelini təqdim edək. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşlağa Kirov dairəsində 108 nömrəli məktəbə yaxın, yoldan hardasa bir 50 metr məsafədə Sofyanın torpaq sahəsinin üzərindədir. Bir studiya mətbəx, 2 yataq otağından ibarətdir. Evdə istilik, kombili və mebel hədiyyədir. Qiymət 57 min manat, sənəd, icrami sərəncamı. Səhifəmizi izlədiyiniz üçün Məşlağa Məkəmiş Əməkçi Rəhbərliyi sizlərə dərin təşəkkürümüzü bildiririk.